Durdu geldi dayandı harabenin kapısında. Eşidip sen Yazid'in kızıyla anne sözler oldurucuyum yok. Ay hanım ne dedi cevabım verdi ona. Ama bir yerde dayandı dedi Rugen ya sen de deysen şahzadiyem. Ben de şahzadi. Şahzade benim kimin olar? Bu benim nökerlerim, kenizlerim, garavaş. Onda gördüler o balaca bala başın saldı aşağıya. Ama da sen grubin moge Şam garibanı Rugayyaz galibi. Burada bir göz yaşına konağı eliye sen hanımı. Onda gördüler Zeynep daldan durdu ayağa rubab. Umme Gülsüm Leyla durun ayağa balamın yaman günü diyak. Geldi dayandı Rugay yanım dalında ya, ya, ya. Dedi kızım deme şey ammalarımdı deme azizimdi. Kızım denen Ali kızı Zeynep benim şanizimdi ya, ya. Uzadı ya Hüseyin. Aman aman aman. Sənin bu halların bir qolu məni bağdar eləyib, bəzi rozələr düşəy yadıma. Allah inşallah ərz elədim, ömrümüzdən hesab eləsin. Şayət heç özündən sual eləməyibsən, bir şəhrin qəbristanı ola. Və bunu uşağı xarabədən ya xanım dəfn elədi. Mən böyük üləmalardan bunu eşitdim, mən məclisimiz var idi. Dedi ki, elə ki bu bala dünyadan getdi, İmam-ı Səccad qabaqda, xanım Zeynəb dalda, cənazə əlinin üstündə, xanımın da dalında oğlu ölən nənələr, qardaşı ölən bacılar, Rüqəyyənin dostları, aparaylar xanımı təşkil eləyələr. Cəndən gördülər, 2-3 nəfər məmuran hükuməti gəlir, İmam-ı Səccad ağanı çağırdılar. İmam getdi danışdı, amma qayıtdı dedi, amma cənazəni qaytarın xarabiyə. Oğul nə dedilər məgər? Dedi amma bu məmurin gəldilər, dedilər bu şəhrin namərdiləri cəm olublar qəbristana. Deyilər biz qoymarıq burada xarici cənazəsi dəfn olur. Balanı qaytarın ha. Salam saldı bu hicranın Zeynəbim məlalə. Lay lay deday lay lay yor kumbala. Ha lay lay bala hal fozgun bala hal fozgun bala. Lay lay yorgun bala. Hac kəlami bunu qiyamət edib ki, ben bunu oxuyam, dua eləyəm. Al hacətü nəzərə kızım, aşkimi ələrəm, halimi pozaram, neyləş yorgun bala, qəbrimi qazaram. Neylərəm bu qəbrin daşına, ay bala adımı yazaram. Lay lay balam lay lay ey. Ay anam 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 anam. Kızım vaveyla vaveyla xarab olsun dünya. Tikrar oldu mənə bala səhnəyi aşura. Sən de dünya Zeynəb, mən dedim ya Zəhra. Layla yorgun va. Yorulma yorulma lay lay. Halı pozgun bala halı fı. Zgum bala lay lay yorgun. Sonra abren o baharan.
رفتم خدا نگهدار. چون ابر نوبهاران رفتم خدا نگهدار، نالان و اشگریزان رفتم خدا نگهدار. رقیه چون گنج در خرابه ماندی غریب و تنها، ای دخت شاه خوبان رفتم خدا نگهدار. بالام لای لای رقیه هجران چه مشکل انجاست، من میرم دل انجاست، ای امت به قربان رفتم خدا چون میروم به اجبار اکنون ز پشت گنگ، چون میروم به اجبار اکنون ز پیشت گنگ، نارفتم پشیمان رفتم خدا نگهدار. الهی نسل و کلا ام و ندو بسم کلسی العزل جل الاکرم و به محمد و علی و فاطمه و الحسن و الحسین. الهی برو غیب انزل حسینی یا الله.